Danışınız doydunuz mu? Bəsdədən bu qədər pirim. İndi biraz qoyun mənlə danışın. Sıra məndədir. Əzdirməyəcəm özümü. Mən əzdirləsə heç nə eləməmişəm. Mən fahişəlik eləməmişəm. Mən heç kimi aldatmamışam. Mən bu dəqiqə Furkandan əvvəl olan videomla, Furkandan əvvəl başlamaq istədiyiniz bir ilişkidə olan videomla yargılanıram. Furkan bunun hamısını bilirdi. Bugün məni ortalıqda qoydu. Bugün məni yarı yolda qoydu. Şərəfli namuslu oldu. Biz Sabirlə bir şey başlamaq istədik, amma olmadı. Dost qalmağa qərar verdik. Mən Furkan həyatıma girəndən sonra nə bir oğlanla, nə səhv hərəkət, heç bir şey eləməmişəm. Bugün məni qınıyırsınız. Mən heç kimi aldatmamışam. Bugün aldatılan mən oldum. Ortalıqda bıraxılan mən oldum. Bu şeyləri bilməsinə rağmen bilmirmiş kimi danışan Furkan Avluçoğlu hər zamanki kimi çox gözəl rol oynadı, sağ olsun. Bu işdə profesionaldır, haqqını yemən. Ay millət, Furkan aylar əvvəl bir senaryo yazdı. Və biz oynadıq. O yazdı, başrolu oynadı, biz də oynadıq. Hər günümüz, hər saatimiz senaryoydu. Onun yazdığı bir senaryo. Necə daha çox pul qazana bilər deyə bir kino yazdı. Siz də bunu izlədiniz. Qazandı da, Allah xeyrini versin. Çoban aldatıldı, çoban aldatıldı deyirsiniz ya, o saf gördüyünüz Furkan mənim üzərimdən qazandığı pullarla 2 dənə ev aldı, maşın aldı. O evdə yaşamadı ama. Dedik, mən o evdə yaşasam, millət mənə dəstək olmayacaq. Millət məni qınayacaq. Çobanım deyə mənə dəstək olurlar. Çoban evindən çıxmadı, o uçub tökülən evdən çıxmadı, lüks evi varkən. Bunları da danışam biraz. Nə qədər çox pul qazanaram deyə ancaq onu fikirləşirdi. Gəldi mənim həyatıma girdi. Mənim ad günümə gəldi. Namusdan, şərəfdən danışan Furkan Ağluç. Mənim 5 illik sevgilim var idi və biz onunla dost qalmağa qərar vermişdik. O da gəlmişdi mənim ad günümə. Bu qədər şərəfli idinsə, onunla aynı masada oturdum. Zaten bunu çoxunuz da bilirsiniz. Niyə sonra məndən sevgili oldum? Əgər bu şeylər sənə tərs idisə, aynı masada olduğun kişi ilə sevgilisi ilə dost qalmışdım mən. Onunla dost qalmışdım. Gəldin, niyə oturdun onun yanında bu şeylər sənə tərsdirsə? Çünki millət görmürdü. Çünki məni buraxmaq ona sərf eləməyəcəkdi. Çünki pul qazana bilməyəcəkdi. Ona nə şərəf, nə namus, heç bir şeyin önəmi yoxdur onun üçün. Sadəcə cibinə nə qədər çox pul qoyar, onu fikirləşir. Furkan mənim həyatıma girəndən sonra məni yönətdi. Niyə bunu elə, bunu elə, bunu elə? Mən hər şeyi eləyirdim. O mənim həyatıma girəndən sonra Allah bəlamı versin, mənim həyatımda heç kim olmayıb. Mən onu aldatmamışam. Mən aldanmışam. Mən onu sevmişəm. O məni bir qram belə sevməyib. Furkanın mesajları çıxdı ortalığa. Furkanın yazışdığı, ümid verdiyi qızlar, oyun da deyib, onları da tavlamaya çalışan mesajları çıxdı ortaya. Bunları niyə danışmırsınız? Bunları niyə demirsiniz? Mənlə ola ola elədi bunları. Oğlan dedi mi? Ona hər şey olar. Mən Furkanı çox sevdim. Mən onu çox sevdim. O məni sevmədiyini bildiyimə rağmen, oyun oynadığını bildiyimə rağmen mən onu çox sevdim. Bunun doğru olmasını istədim. Mən yanlış heç nə eləməmişəm. Sadəcə bir yola başlamaq istədiyim bir insanı öpmüşəm. Furkandan əvvəl olubdu bu. Və bu dəqiqə o video yayılıb deyə mən qınaq səbəbi olmuşam. Halbuki bunun hamısını bilən Furkan Avuç bugün bilmirmiş kimi millət arxasına yığıb. Furkan hər şey bilirdi. Sadəcə fürsət qovlayırdı. Niyə bu işi necə bitirək? Bu işdən öyle sıyrılmamız lazım ki, nə sən zararlı qal, nə mən. Amma sonuna qədər qazanmalıyıq. Niyə yayınımız düşür, acaba kavga mı etsək? Niyə sən saat 10-da yayın açma? Çünki o zamanlar mən daha çox kazanıram. Tamam Furkan. Niyə öyle yap, niyə böyle yap? Niyə gerizekalı, varını yoğunu sənə xərclədi? Villa tutdu. Gürcistan'da evlər tutdu, otel paranı bilə niyə verirdi? Sən o qədər utanmaz bir insansan. Sən o qədər anca pulunu fikirləşən bir insansan. Bugün çıxıb hamınız niyə aldatdı, niyə aldatdı, niyə aldatdı deyirsiniz ya. Niyə aldatmadı, niyə aldatıldı?